Ağsuray'ın ümumi təhsil məktəblərində yay məktəbi təşkil edilib. Rayonun 68 ümumi təhsil məktəbində şagirdlər könüllü olaraq dərslərə cəlb edilib. Ağsuda təşkil edilən yay məktəbi şagirdlər üçün maraqlı, əyləncəli, eyni zamanda dərslərin dərindən mənimsəyərək öyrənmək üçün gözəl fürsətə çevrilib. Dərslər məktəblərin həyətində tədris edilir. Həmçinin şagirdlər müxtəlif tarixi abidələrə, muzeylərə və digər gəzməli görməli məkanlara ekskursiyalar aparılır. Yay məktəbi bildiyimiz kimi COVID-19 pandemiyası ilə əlaqədar yerdə qalan dərslərimizin yenidən bərpa olunması, şagirdlərin bilik və bacarıqlarının daha da möhkəmlənməsinə şərait yaradan bir məktəbdir. Yay məktəbində 16 iyundan etibarən valideynlərin ərizələrinə əsasən şagirdlər qeydiyyatdan keçmişdir. Bütün müəllimlərimiz və şagirdlərimiz yay məktəbinə çox həvəslə gəliblər, həvəslə başlayıblar. Biz çalışacaq ki, ayın 30-una qədər davam edən yay məktəbində yenə həvəslə axıra qədər davam etdirək. Yay məktəbində şagirdlərin marağı böyükdür. Eyni zamanda müəllimlər tərəfindən də bu iş məsuliyyətlə yerinə yetirilir. Yay məktəbinin bildiyimiz kimi əsas funksiyası təkcə biliyə öyrətmək deyil, eyni zamanda uşaqların asudə vaxtlarının səmərli təşkil edilməsini təmin etməkdir. O mənada, yəni dərslər həm sinif şəraitində, otaq şəraitində, həm də açıq havada, ağacların kölgəsində, xalçaların sərilməsi ilə, müxtəlif əyani vəsaitlərdən istifadə etməklə, eləcə də idman yarışları keçirilir. Yay məktəbində 1-10-cu sinif şagirdləri ödənişsiz və könüllü əsaslarla iştirak edirlər. 1-4-cü siniflərdə tədris gündəlik 3 saat olmaqla həftədə 5 dəfə, 5-10-cu siniflərdə isə gündəlik 3-4 saat olmaqla həftədə 5 dəfə təşkil olunur. 1-4-cü siniflərdə məşğələlər tədris dili, riyaziyyat, xarici dil, 5-10-cu siniflərdə isə tədris dili, riyaziyyat, xarici dil fənləri və məktəb rəhbərliyinin qərarı ilə əlavə 3 fən keçirilir. Bu yay məktəbi məşğələləri bizim də məktəbimizdə təşkil edilmişdir. Valideynlər həvəslə öz şagirdlərini, öz balalarını, evlatlarını məktəbimizə gətirirlər. Yay məktəbi məşğələlərində şagirdlər həvəslə keçdikləri, öyrəndikləri bəzi materiallarda çətinlik çəkdikləri bəzi materiallarda təkrarlar edilir. Ekskursiyalara, muzeylərə, gəzintilər təşkil olunur. Mən də öz fənnimi tədris etməkdə, uşaqlara kömək etməkdə hər zaman fəallığımı göstərdim. Yarımçıq qalmış proqramlarımızı uşaqlarımıza tədris etdik. Buna uyğun olaraq müntəzəm məktəblərdə dərslər keçirilir. Bu da yəni pandemiya dövründə baş vermiş geriliklərin aradan qaldırılması məqsədi ilə həyata keçirilir. Valideynlərin də, şagirdlərin də böyük marağı var bu işə. Məktəblilər məktəb ərazisində, məktəb daxilində digər ekskursiyalar təşkil etməklə çox maraqlı səviyyədə təşkil edir yay məktəbləri. Yay məktəbi şagirdlərin zəruri bilik və bacarıqlarının möhkəmləndirilməsi, öyrənilənlərin ümumiləşdirilməsi məqsədi ilə təşkil edilir və iyunun 30-una dək davam edəcək. Aqil Əsədov, Ağsu.